Həzrət Ali axşama qədər işləmiş, axşam oluncada təvəsinə bir çuval xurma yüklayıb evinə qaytdı. Dəvənin nuxtəsi köməkçisi Qəmbərin əlində idi. Özü də qabaqda gedirdi. Mədinəyə girəndə yolun kənarından bir səs gəldi. Yoxsul bir adam əlini açıp dilənirdi. "Nə olar? Allah rızası üçün" deyirdi. Hazrat Ali Gəmbərdən soruşdu. Gəmbər, nə istəyir bu yoxsul? Gəmbər dedi: "Xurma istəyir rəğam. Elə isə ver, xurma çuvaldadır rəğam. Elə isə çuvalla birlikdə ver. Bir. Çuval dəvənin üstündədir. Elə isə dəvə ilə birlikdə ver." Bir. deyə Hazrat Ali buyurur. Əmri yerinə yetirən Gəmbər rəvayət edir ki, "Dəvənin ipi də mənim əlimdədir." deməkdən qorxdum. O qədər səxavətli idi ki, fikirləşdim məni də dəvə ilə birlikdə yoxsula verər.